Xəbər verildiyi kimi Azərbaycanda pensiya qanunvericiliyinə hazırlanan yeniliklərə əsasən pensiya kapitalında istifadə qaydalarının dəyişdirilməsi gözlənilir. Fed.az-ın məlumatına görə millət vəkili Vüqar Bayramov bildirib ki, bu istiqamətdə qanunvericilikdə iki yenilik nəzərdə tutulur. Birinci yenilik, əmək pensiyaları haqqında qanunun 18-ci maddəsinə təklif olunan dəyişiklik, ailə başçısını itirdikdən sonra dünyasını dəyişmiş şəxsin pensiyasının ailə üzvləri arasında bölüşdürülməsini nəzərdə tutur. Hazırda yaşa yaxud 50-yə görə pensiya alan şəxs, ailə başçısını itirdikdə və ailə başçısını itirməyə görə də pensiya hüququ yarandıqda öz pensiyasını seçirsə, ona hesablanan pensiya məbləği digər ailə üzvləri arasında bölüşdürülmüş. Yəni dəyişikliklərdən sonra bu reallaşacaq. Məsələn, 400 manat ailə başçısı dünyasını dəyişdikdən sonra onun yoldaşı öz pensiyasını almaqda davam edir. Yəni o dünyasını dəyişmiş yoldaşının pensiyasını seçmir. Bu halda dünyasını dəyişmiş şəxsin yoldaşı öz pensiyasını alacaq və digər 400 manat isə ailə üzvləri arasında aylıq bölüşdürüləcək. İkinci yenilik, dünyasını dəyişən ailə başçısının pensiya kapitalı da indeksləşdirilərək artırılacaq. Yeni layihə qəbul olunandan sonra dünyasını dəyişən şəxsin pensiya kapitalının indeksasiya olunub artırılması halı mümkün olacaq. Qanunun 18.3-cü maddəsinə ediləcək düzəlişə əsasən pensiyaçı olan şəxs vəfat etdikdə və ailə üzvlərinin sonralar ailə başçısını itirməyə görə pensiya almaq hüququ yarandıqda həmin dövr ərzində də əmək pensiyasının sığorta hissəsinin məbləği indeksləşdiriləcək və ailə başçısını itirməyə görə pensiyasının sığorta hissəsi daha yüksək məbləğdə təyin olunacaq. Məsələn, pensiyaçı dünyasını dəyişən zaman onun əmək pensiyasının sığorta hissəsi 50.000 manatdır. Bu halda həmin şəxsin orta pensiya məbləği 347 manatdır, yəni 50.000 manat bölünsün 144 aya. Amma onun ailə üzvlərinin ailə başçısını itirməyə görə pensiya almaq hüququ 7 ildən sonra yaranır. Bu illər ərzində isə indeksasiya faizi 30% olub. Bu zaman 50.000 manat kapitalın üzərinə 15.000 manat əlavə olunacaq. Bu halda dünyasını dəyişən vətəndaşımızın əmək pensiyasının sığorta hissəsi 65.000 manata çatdırılacaq ki, bu da ailə üzvü və ya ailə üzvlərinə daha çox vəsait almasına imkan verəcək. Bununla da həmin şəxs üçün orta pensiya məbləği 347 manatdan 451 manata yüksələcək. Yəni 65.000 manat bölünsün 144 aya. Sığorta məbləğinin həcmi böyük olan zaman artımlar daha böyük faizli ifadə olunacaq. Dəyişiklik layihəsi Milli Məclisin 26 aprel tarixli plenaral iclasında müzakirəyə çıxarılıb və birinci oxunuşda qəbul olunub. Azərbaycan ordusunun bölmələri tərəfindən istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının təhlükəsizlik tədbirlərinə əməl olunmaqla planlı şəkildə utilizasiyası davam etdirilir. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, döyüş sursatlarının utilizasiyası prosesi 11 may 2022-ci il tarixindən 14 may 2022-ci il tarixədək Seyfəli poligonunda həyata keçiriləcək. Aparılan partlayış işləri ilə əlaqədar ictimaiyyətə mütəmadi məlumat veriləcək deyə Müdafiə Nazirliyindən bildirilib. Əmək pensiyaları haqqında ikinci oxunuşdan keçmiş layihə ümumi əmək pensiyacılarının vəziyyətini yumuşatmağa, əlavə imkanlar yaratmağa hesablanıb. Bunu APA-ya açıqlamasında Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmşov deyib. Onun sözlərinə görə 9-cu maddə üzrə kifayət qədər güzəşlər, eyni zamanda 8-ci maddə üzrə yumuşaldıcı hallar nəzərdə tutulub. Sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürən şəxslərə, qayımlığı olan şəxslərin əmək pensiya sisteminə girməyinə güzəşlər tətbiq olunacaq. 9-cu maddə üzrə hüququ yaranan şəxslərə əmsalın azaldılması nəzərdə tutulur ki, bu da ümumi tələb olunan kapitalın həcminin azaldılmasına imkan verəcək. Beləliklə, həmin şəxslər pensiya sisteminə rahat girəcəklər. Himalay Məmşov deyib ki, digər tərəfdən ailə başçısını itirməyə görə pensiya alan şəxslərə kifayət qədər güzəşlər nəzərdə tutulub. Belə ki, ailə başçısını itirməyə görə pensiya alan şəxslər digər növ pensiyanı seçdikdə ümumi pensiya digər ailə üzvləri arasında bölünəcək. Həmçinin ailənin digər üzvləri sosial müavinət almaq hüququ yaranarsa və həmin məbləğ pensiyadan çoxdursa, onlar müavinəti seçə biləcəklər. Səhiyyə Nazirliyinin tabeliyində olan həkimlərin, tibbiçilərinin maaşlarının artırılması nəzərdə tutulur. Bununla bağlı xüsusi mexanizmlər hazırlanacaq. Xəzər xəbərin məlumatına görə bunu Səhiyyə Naziri Teymur Musayev bildirib. O, regionlarda həkim çatışmazlığı məsələsinə də aydınlıq gətirib. Nazir xüsusi karantin rejiminin tam aradan qaldırılması ilə bağlı fikirləri şərh edib. Teymur Musayev vurğulayıb ki, qapalı məkanlarda maska istifadəsi tələbi artıq ləğv olunub, lakin bəzi məhdudiyyətlər qalıb. Onun sözlərinə görə karantin rejiminin tam ləğv olması ilə bağlı tələsmək olmaz. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondu həbsdən azadlığa buraxılan məhkumlardan kimlərə birdəfəlik müavinətin verilməsi məsələsinə aydınlıq gətirib.
Oxarim4.com xəbər verir ki, fondun sosial ödənişlərin təyinatı üzrə mərkəz filialının direktoru Mail Məmmədov bildirib ki, bunun üçün şəxsin cəzaçəkmə müəssisəsindən çıxan zaman aldığı arayış əsas götürülür. Onun sözlərinə görə, həmin sənəd əsasında keçmiş məhkumun sosial adaptasiyaya ehtiyacı olub-olmaması müəyyənləşdirilir. Filial direktoru qeyd edib ki, adaptasiya müddəti 1 il olaraq təyin edilib. Həmin müddət ərzində bir dəfəlik müavinət almaq üçün müraciət edilə bilər. Əvvəlcə həmin şəxsin adaptasiya müddətinə ehtiyacı olub-olmadığı müəyyən edilir. Buna ehtiyac olması barədə qərar verilsə, o zaman minimum əmək haqqının 4 misli məbləğində, yəni 1200 manat bir dəfəlik müavinət təyin olunacaq. Vəfat etmiş və ya həlak olmuş ailə başçısının aşağıdakı ailə üzvlərinin ailə başçısını itirməyə görə əmək pensiyası hüququ vardır. 1. Vəfat etmiş və ya həlak olmuş şəxslərin övladları. 1.1. 18 yaşına çatmamış. 1.2. 18 yaşına çatana dək sağlamlıq imkanlarının məhdudluğu müəyyən olunmuş 18 yaşından yuxarı əlilliyi olan şəxs. 1.3. Təhsil müəssisələrinin əyanı şöbəsində təhsil alanlar, lakin ən çoxu 23 yaşına çatana dək. 2. Ata, ana, ər, arvad bu əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununun 7-ci maddəsinə uyğun olaraq müəyyən edilmiş pensiya yaşına çatmışdırsa, yaxud 1-ci və ya 2-ci dərəcəli əlilliyi olan şəxsdirsə. 3. Yaşından və əmək qabiliyyətindən asılı olmayaraq valideynlərdən biri və ya ər, arvad, yaxud baba, nənə, qardaş, bacı vəfat etmiş və ya həlak olmuş ailə başçısının 8 yaşına çatmamış uşaqlarına, qardaşlarına, bacılarına, nəvələrinə baxırsa və işləmirsə. Sığorta olunan qanunvericilikdə nəzərdə tutulmuş qaydada xəbərsiz itkin düşmüş və ya ölmüş elan edildiyi halda onun ailə üzvləri vəfat etmiş və ya həlak olmuş ailə başçısının ailə üzvləri ilə bərabər əsaslarla ailə başçısını itirməyə görə əmək pensiyası hüququna malikdirlər. Ailə başçısını itirməyə görə əmək pensiyası ölüm gününə dək ailə başçısının ümumilikdə sığorta stajı 5 ildən az olmamaq şərti ilə əmək qabiliyyətli yaş dövrünün hər tam ili üçün 4 ay sığorta stajı olduqda təyin olunur. Ailə başçısını itirməyə görə əmək pensiyası buna hüquqi olan şəxsin müraciəti əsasında əmək pensiyaları haqqında qanunun 14-cü maddəsində göstərilmiş şərtlərin mövcud olduğu müddət üçün pensiya yaşına çatmış şəxslərə isə ömürlük təyin edilir. Qazax rayonunun 7 kəndi və Naxçıvanın Kərki kəndinin qaytarılması delimitasiya prosesinin tələbinə uyğun aparılacaq. Xəzər xəbərin məlumatına görə bunu jurnalistlərə açıqlamasında Xarici İşlər Nazirinin müavini Xələf Xələxov deyib. O vurğulayıb ki, həmin kəndlər Azərbaycan əraziləridir. Nazir müavini Azərbaycan ilə Ermənistan arasında sülh danışıqlarına da diqqət çəkib. Azərbaycan sülh gündəliyini ortaya qoyub, bu məsələdə israrlıdır və bu istiqamətdəki səyləri dəstəkləyir. Bundan sonra gedən bütün proseslər bu əsasda davam etməlidir. Azərbaycan və Ermənistan arasında sülh və qarşılıqlı anlaşma şəraitində dinç yaşama bərqərar olmalıdır deyə Nazir müavini açıqlayıb.